Acınohu çölündə ceyranların bərpası işi öz müsbət nəticəsini verməkdədir. Qax dövlət təbiət yasaqlığının əməkdaşları ilə apardığımız çəkiliş ceyranların balavermə vaxtına təsadüf edirdi. Buna görə də yaxınlaşa bilməsək də uzaqdan 100-dən artıq ceyranı müşahidə edə bildik. Bu nəticəni isə bir neçə il əvvəl təəssüflə burada ceyranlar var idi deyənlərin arzusunu reallaşdıran zəhmətin bəhrəsi hesab etmək olar. Ceyranlar 2010-cu ildən burada bərpa olunmağa başladılar və mərhələ-mərhələ hər il bir neçə baş ceyran gətirildi. Yəni, ümumilikdə 70-ə yaxın ceyran buraxılmışdı və 2019-cu ilin noyabr ayında keçirilən sonuncu monitoring nəticəsində 157 baş ceyran qeydə alınmışdı. Bura ölkəmizin magistral yollarından, yaşayış məntəqələrindən xeyli uzaqda olan və demək olar ki, antropogen təsirə az məruz qalan özünə məxsus relyef və təbii şəraitə malik Axar-Baxar silsiləsidir. İLUSU Dövlət Təbiət Qoruğunun əməkdaşlarının nəzarət etdiyi bu ərazi Qax rayonunun cənubunda mürəkkəb coğrafi quruluşa malik unikal ərazidir. Bu dağ silsiləsinin təxminən 5000 hektara yaxın hissəsi xüsusi mühafizə olunan təbiət ərazisidir. Axar-Baxar ərazisinin bir neçə mühafizə olunan təbiət əraziləri ilə həmsərhəd olması kiçik və böyük Qafqaz silsilələri arasında vəhşi heyvanlar üçün koridor funksiyasını yaradan kserofit bozdağ silsiləsinin bir hissəsi hesab edilir. Axar-Baxar silsiləsində Azərbaycanın qırmızı kitabına adı düşən bir çox məməlilər, çox sayda quş və digər fauna növləri, eləcə də arid ərazilərə xarakterik flora növləri mövcuddur. Uzun müddətli tədqiqatlar nəticəsində burada başaqın ən yaxşı populyasiyasının olması müəyyən edilib. Bu ərazilərdə alimlərin tədqiqatına görə, onların məsləhətlərinə görə burada rezoar keçisini bərpa eləmək olar, burada muflonları bərpa eləmək olar, bir çox növləri bərpa etmək olar ki, bu ərazilər həmin növlər üçün xarakterikdir, bu manşaflarda onlar yaşaya arta bilər, yəni say dinamikası arta bilər və digər qiymətli yırtıcı məməllərin bu ərazilərdə məskunlaşmasına, daimi məskunlaşmasına səbəb ola bilər. İlk baxışdan qalanı xatırladan bu relyef formaları bir çox nadir quş növləri üçün yuvalama məskənidir. Qanı çay boyu kiçik düzənlik sahələrdə və Axar-Baxar dağ silsiləsinin quraq dərələrində, o cümlədən şimal, şimal-qərb və şimal-şərq ekspozisiyalarında saqqız ağacı və ardıc növlərindən qarışıq meşəliklər mövcuddur. Bu ərazilərdə ağac və kol bitkilərinin seyrək müşahidə olunmasına baxmayaraq, heyvanların növ müxtəlifliyi çox zəngindir. Kənardan asan görünsə də, relyefin aşınma nəticəsində dik olması, yay aylarında temperaturun artması, su mənbələrinin azlığı ərazini keçilməz edir. Bu isə vəhşi heyvanlar üçün əvəz olunmaz bir mühit deməkdir. Əvvəllər böyük əraziyə malik olan Hacınoğur gölünün gördüyümüz kimi bax sahilləri artıq bu vəziyyətdədir. Gölün sahillərindən təxminən 100-200 metr kənarda bax belə bataqlıqlaşmış insanın ayaqları gül duz qatına girən bir təbəqə yaranıb ki, insanların sözlərinə görə, yerli sakinlərin sözlərinə görə bir zamanlar təxminən 1-2 il bundan qabaq bax burada bir neçə metr hündürlüyündə su olub. Bir zamanlar su aynasının sahəsi 7,8 kvadrat kilometr olan Acınoğur gölü əsasən atmosfer yağıntıları və nadir hallarda Dəhnəçay çayının suyu hesabına formalaşıb. Onun yerləşdiyi Acınoğur çölündə ceyran, bəzdək, angut, nadir cinsli qaz, ördək və s. adı qırmızı kitabda olan heyvanlar və quşlar yaşayırlar. Bununla yanaşı, ərazi xırda buynuzlu heyvandarlıq üçün əlverişli olduğundan burada onlarla fermer təsərrüfatları fəaliyyət göstərir. Son dövrlər qlobal istiləşmə, yağıntıların miqdarı az olması, Acınoğur gölünün quruyaraq ərazisinin 4-5 dəfə kiçilməsi səbəbi ilə çətinliklər yaranıb. Keçmişdə su olan ərazilər indi gil duz səhrasına çevrilib. Acınoğur gölünü əhatə edən torpaq sahəsi təxminən 47 min hektar qış otlaqları təyinatlı sahədir. Ərazidə fəaliyyət göstərən Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Acınoğur qış otlaqları su təminatı sisteminin istismarı idarəsi ərazisində səhralaşmanın qarşısının alınması vəhşi təbiətlə yanaşı fermer təsərrüfatlarının da yaşaması üçün bir sıra qabaqlayıcı tədbirlər görüblər.